Ötən gündən etibarən Respublika ərazisində avtomobillərdə pərdə və jalüzlərdən istifadəyə icazə verilib. Mayın 1-dən noyabrın 15-nə dək davam edəcək icazəyə yalnız sənaye üsulu ilə hazırlanan pərdələrdən istifadə daxildir. Əks halda standartlara uyğun olmayan pərdə və jalüzlərdən istifadə edən sürücülər cərimə olunacaqlar. Ölkəmizin iqlim şəraiti nəzərə alınaraq, avtomobillərdə pərdə və jalüzlərin istifadəsinə icazə yalnız qanunla müəyyən olunan qaydaya uyğun olaraq verilir. 2013-cü ilin aprel ayında vətəndaşların müraciətləri nəzərə alınaraq, ölkə başçısının təşəbbüsü ilə Azərbaycan Respublikasının Standartlaşdırma, Metrologiya və Patent üzrə Dövlət Komitəsinin yerüstü nəqliyyat vasitələrinin təhlükəsizlik şüşəsi ümumi texniki şərtlər dövlət standartlarına dəyişiklik edilib. Dəyişikliyə əsasən, nəqliyyat vasitələrində küləyə qarşı olmayan digər şüşələrin işıq buraxma qabiliyyəti 70%-dən az olmamalıdır. Kurslar üsulla hazırlanmış pərdələrin istifadəsi qadağandır. Hər iki tərəfdə arxanı göstərən xarici güzgər olduğunda minik avtomobillərinin yalnız arxa şüşələrinə örtük, pərdə və ya plyonkaların çəkilməsinə və sənaye üsulu ilə hazırlanmış jalüz asmağa yol verilir. Qaydalarda qeyd olunduğu kimi, yalnız sənaye üsulu ilə hazırlanan pərdə və jalüzlərdən istifadə olunmalıdır. Bununla bağlı sürücülərin də fikirlərini öyrəndik. Müxtəlif fikirlər səsləndirən sürücülərin əksəriyyəti hələ də bu qaydalardan xəbərsizdir. Bu barədə hələ belə məlumatım yoxdur. Hansı növ satılır mağazında ondan istifadə eləmək lazım? Məlumatım da yoxdur, məsələn, hansı fəsillərdə vurulur, o barədə məlumatım yoxdur mənim. Yol Patrul Xidmətinin inspektoru bildirdi ki, qaydalara əməl etməyən sürücülərə qarşı qanuni tədbir görüləcək. 5 aydan çox davam edən icazə müddəti ərzində nəqliyyat vasitəsinin ban şüşələrinə qanunla tətbiqinə icazə verilməyən örtüklər çəkilərsə, həmin avtomaşının sürücüsü İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə əsaslanaraq 150 manat məbləğində cərimə olunacaq. Eyüp Məmmədov, Bayram Abbasov, Elşən Əhmədov, Lənkəran.